Azərbaycanda polis arvadını qətlə yetirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, bugün səhər saat 9 radələrində Nizami rayon polis idarəsinin postpatrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı xanım Məmmədovanın ailə münaqişəsi zəminində ondan 24-cü polis şöbəsinə şikayətə gəldiyi barədə məlumat alır. O, dərhal şöbəyə gəlir və üzərində olan xidməti silahdan atəş açaraq xanım Məmmədovanı orada qətlə yetirib. İsmail Məmmədov saxlanılıb. Faktla əlaqədar rayon prokurorluğunda cinayət işi başlanılıb, istintaq aparılır. Milli Məclisin həbsdə olan sabiq deputatı Rafael Cəbrayılov vəfat edib. Bu barədə reporta onun yaxınları məlumat verib. O, Ədliyyə Nazirliyinin penitensiar xidmətinin müalicə müəssisəsində koronavirusdan dünyasını dəyişib. Prezident İlham Əliyev Ağabəy Məmmədoğlu Əskərovun Azərbaycan nəşriyyatının baş direktoru vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Bununla bağlı prezident az məlumat yayıb. Əməkdar artist Rühəngiz Allahverdiyeva yenə sosial şəbəkədə yayımladığı fotosu ilə gündəmə gəlib. Bir az axşamaza istinadən xəbər verir ki, müğənni bu dəfə də şəkillərini o ki var Photoshop edib. Özünü tanınma sala salan 65 yaşlı Rühəngiz Allahverdiyeva Photoshopla cavanlaşıb. Allahverdiyevanın həmin şəkillərini təqdim edirik. Aparıcı Səxavət Nur ikinci dəfə ailə həyatı qurub. Big Az Baku WS istinadən xəbər verir ki, aparıcının toy mərasimi xaricdə baş tutub. Bir çox məşhurlar, o cümlədən müğənni Lalə Məmmədova və Rəşad İlyasov Səxavətə ailə qurması münasibəti ilə təbrik ediblər. Nur uzun illərdir Amerikada yaşayır. Aparıcının birinci evliliyindən bir oğlu var. Xatırladaq ki, bu ilin avqust ayında yerli mətbuatda Səxavətin həmcinsi ilə evlənməsi xəbərləri yayılıb. Lakin aparıcı açıqlama verərək, haqqında yayılan məlumatların əsassız olduğunu bildirib.